Kıymetli basın mensupları, Daşkənddə keçirilən Türkiyə-Özbəkistan danışıqları nəticəsində iki ölkə arasında münasibətlər hərtərəfli strateji tərəfdaşlıq səviyyəsinə çatıb. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Daşkənddə Özbəkistanlı həmkarı ilə keçirilmiş mətbuat konferansında deyib. Erdoğan bildirib ki, Daşkənddə səfəri zamanı Türkiyə və Özbəkistan arasında müxtəlif sahələrdə əməkdaşlıq üzrə 10 müqavilə imzalanıb. Bu 10 anlaşmanın imzalanması demək Türkiyə-Özbəkistan arasındaki bu süreç çok daha güçlü bir şekilde ilerleyecektir. Türk şirketlerinin Özbekistan'daki yatırımları 1,5 milyar dolara ulaşmış durumda. Müteahhitlik firmalarımız da Özbekistan'da bugüne kadar 5 milyar dolar değerinde 241 projeye başarıyla imza atmıştır. Erdoğan həmçinin bildirib ki, ötən ilin yekunları üzrə Türkiyə ilə Özbəkistan arasında iki tərəfli ticarətin həcmi 72% artaraq 3,6 milyard dollara keçib. Tərəflər bu göstəricini ilk mərhələdə 5 milyard, daha sonra isə 10 milyard dollara çatdırmağı hədəfləyir.